Tovuz rayonunun Əyyublu kəndində ölkəmizin ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə həlak olan şəhidlərin xatirəsinə həsr olunan Bulaq Abidə kompleksinin açılışı olub. Əyyublu kənd xeyriyyə fondunun inşa etdiyi Bulaq kompleksinin açılış mərasimində rayon rəhbərliyi, ictimaiyyət nümayəndələri, məktəblilər, şəhidlərin ailə üzvləri, kənd sakinləri iştirak edib. Bildirilib ki, 44 günlük zəfər təməli Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan ordunun bugün Cənab Prezident Ali Başkomandan İlham Əliyev tərəfindən uğurla modernləşdirilmiş ordu tərəfindən ölkə başçısının apardığı uğurlu daxili və xarici siyasət nəticəsində baş tutdu. Bizlər Əyyublu Xeyriyyə Fondu olaraq hər zaman bir missiyamız olub. Cənab Ali Başkomandanın ətrafında olmaq, onun siyasətini dəstəkləmək və bunu biz öz əməllərimizlə Tovuz hadisələrində, iyul hadisələrində, 44 günlük vətən müharibəsində biz bunu bir daha sübut elədik. Bu işdə bizə dəstək olan bütün insanlara öz sonsuz təşəkkürümüzü bildirdik. Bütün cəmi şəhidlərimizin məzarı nurla dolsun, cəmi qazilərimizə uzaq Allahımızdan şəfa diləyirik. Biz şəhid ailələri hər zaman belə tədbirlərdən, belə bulaqların inşa olunması ilə təsəlli tapırıq. Çünki şəhid ailələrinə başqa bir, yəni heç nə ehtiyac yoxdur, ancaq təsəllilərə ehtiyac var, dəstəklərə ehtiyac var. Cənab Ali Başkomandan İlham Əliyevin komandarlığı altında Müzəffər Azərbaycan ordusu işğalda olan torpaqlarımızı azad etmişdir. Bu müharibədə bizim 3000-ə qədər şəhidimiz olmuşdur və bizim xalqımız, qədir milli xalqımız bütün şəhidlərin daim ruhunu əziz tutur, onları yaşadırlar. Sonda Bulaq Abidə kompleksinin önünə tərcih çəklər düzülərək şəhidlərimizin ruhuna dualar oxundu. Cəmilə Nəsir qızı Kəmran Əskiparalı, Dünya TV.